Salam değerli izleyiciler, aziz kanalımızın aboneçileri, hamınızı yeni bir mənzildən salamlayırıq. Bu günləri Yeni Yasamalın girişində inşaatçılar metrosuna 10-12 dəqiqəli piyada məsafəsi olan Yeni Yasamalın tam mərkəzində Bravo Marketin qarşısında 19 mərtəbəli yeni tikili binanın 12-ci mərtəbəsindəyik. Burada qanunlu 2 otaqlı bir mənzili sizlərə çəkib təqdim edəcəm. Mənzilimiz gördüyünüz kimi yeni təmir olunub və təmirdən sonra yaşayış olmamışdır. Tam qanuni 2 otaqlı bir mənzildir. 72 kvadrat ümumi sahədən ibarətdir. Mənzilin sənədləri qaydasındadır. Kupçası çıxarışı mövcuddur. Mənzilin təqdimatına keçməzdən öncə xahiş olunur videonu bəyənib, kanala abunə olmamışsınızsa kanala abunə olmağınızı xahiş edirik. Keçək mənzilin təqdimatına. Burada mənzilin giriş qapısı yerləşir. Giriş qapısından mənzilə daxil olduqda burada zalımız, yataq otağımız, mətbəximiz və sanitar qovşağımız burada yerləşir. Qayda hissədə burada qardırop dolab üçün ayrılmış yerdə nəzərdə tutulmuşdur. Vaxt itirmədən keçək mənzilin qonaq otağını sizlərə təqdim edin. Burada gördüyünüz kimi əla təmir olunmuş qonaq otağımız yerləşir. Geniş ölçüyə malikdir, kvadrat ölçüyə malikdir, lüstur, pərdə, tavanda alçıpan fiqurlardan, spot işıqlardan istifadə olunmuşdur. Mənzilin döşəməsi laminatdan yığılmışdır. Bahalı və keyfiyyətli laminatdan yığılmışdır. Otaqların divarlarına gördüyünüz kimi zövqlü və göz oxşayan abaylardan istifadə olunmuşdur. Mənzilin istilik sistemində kombi sistemi quraşdırılmışdır. Qonaq otağını sizlərə təqdim etdim. İndi isə mənzilin yataq otağına keçək. Burada mənzilin yataq otağı burada yerləşir. Gördüyünüz kimi burada kifayət qədər geniş ölçüyə malikdir. Burada da lüsturdan, pərdədən istifadə olunmuşdur. İstilik sistemimiz kombidir. Kombi bateriyamız da gördüyünüz kimi quraşdırılıb. Tavanda alçıpan fiqurlar və spot işıqlardan istifadə olunub. Burada da həmçinin zövqlü abaylardan istifadə olunmuşdur. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Mətbəxdən balkona çıxışımız vardır. Mətbəx mebelimiz də quraşdırılmış şəkildədir. Membrandan yığılıb. Mənzilin sənədləri qaydasındadır. Kupçası, yəni çıxarışı vardır. Burada mənzilin sanitar qovşağı yerləşir. Gördüyünüz kimi burada bütün aksesuarlarla tam təmin olunmuşdur. Moydadır, unitaz, şulka. Burada isə duş kabina hissəsi yerləşir. Mənzil haqqında ümumi məlumatı keçək. Mənzilimiz Yeni Yasamalın tam mərkəzində, Bravo Marketin qarşısında 19 mərtəbəli yeni tikili binanın, kompleksin 12-ci mərtəbəsində yerləşir. Sənədləri qaydasındadır. Çıxarışı kupçası mövcuddur. 72 kvadrat ümumi sahədən ibarətdir. Qanunlu 2 otaqlı mənzildir. Tam təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzildir. Mənzilin istilik sistemi kombidir. Kombi bateriyaları quraşdırılıb bütün otaqlarda, həmçinin koridorda və mətbəxtdə. Mətbəxtdən eyvana çıxışımız vardır. Geniş eyvanımız da vardır. Mənzilin qiyməti başlanğıc olaraq 165 min manat təşkil edir. Real alıcıya endirim nəzərdə tutulmuşdur. Mənzilin açarları bizdədir. İstənilən vaxt mənzilə baxış keçirdə bilərsiniz. Mənzil haqqında bu qədər. Ətraflı məlumat üçün əlaqə saxlayın.